Salamu aleikum. Son günlərdə çoxumuzun istifadə etdiyi WhatsApp proqramının insanların şəxsi yazışmalarını əldə etməsi məsələsi gündəmdə oturdu. Əslində sosial media platformalarının şəxsi məlumatları əldə etməsinin mümkün olduğu bəlli idi. Yəni bu hər kəsə bilinən bir mövzuydu. Buna baxmayaraq insanlar şəxsi yazışmalarının qeydə alınmasından, başqaları tərəfindən bilinməsindən narahatlıq keçirdiklərini ifadə etdilər. Və bu təbii idi. Yəni insanın şəxsi yazışmalarını, şəxsi məlumatlarını digərlərin, digərlərən gizlətməsi, digərlərin bilməsini istəməməsi təbiidir. Lakin bu narahatlığın fonunda bir məsələni xatırlatmaq istəyirəm. Biz müsəlmanlar Allahın varlığına, təkliyinə və hər zaman bizimlə bərabər olduğuna və bizim hər halımızdan xəbərdar olduğuna etiqad edirik. Və huva me'kum əynəmə <laughs> kuntum. Harda olursunuzsa olun. O Allah sizinlə bərabərdir. İnnallaha kana aleikum raqiba. Şübhəsiz ki, Allah tamamnı sizi gözdətləyir. Yəni biz etiqad edirik ki, uca Allah bizim hər əməlimizdən xəbərdardır, hər halımızdan xəbərdardır. Həmçinin biz müsəlmanlar etiqad edirik ki, həyat sadəcə bu dünyadan ibarət deyil və biz bu dünyada yaşadığımız hər bir anın hesabını verəcəyik Allah'a. Biz bu dünyada yaşadığımız hər bir anın, danışdığımız hər bir sözün, hər bir gülüşün, etdiyimiz hər bir hərəkətin Və həmçinin bu gün həyatımızın bir parçası halına gəlmiş sosial mediada etdiyimiz hər bir hərəkətin, yazdığımız hər bir şərhin, atdığımız hər bir bəyənmə işarəsinin, hər bir görüş işarəsinin hesabını verəcək Allaha. Allahutaala Qaf surəsinin 17-ci ayəsində buyurur ki: "İliyyatalaqqal mutalaqqiyan anil yemin wa anish shimali qa'id." Maləklər insanın sağında və solunda oturmuşlar və onun etdiyi hər bir E, hərəkət etdiyi hər bir sözü yazarlar. Ma'al fizu min qavlin illə ladeyhi raqibun atid. Ağzından elə bir söz çıxmış olmaz ki, onun yanında hazır bir nəzarətçi olmuş olmasın. Yəni bu ayələrdən gördüyümüz zərə bizim danışdığımız hər bir söz, etdiyimiz hər bir hərəkət qeydə alınır. Və Allah Resulullah sallallahu alayhi və sallam buyurur ki, insan fərqinə varmadan bir söz söyləyər və o söz səbəbi ilə özünə qovuşduğu qiyamət gününə qədər uca Allah ondan razı qalar və onun dərəcələrini artırar, ona cənnətini nəsib edər. İnsan yenə də fərqinə varmadan bir söz söyləyər, yəni başqa bir insandan bəsdir ki, Allah rəsulu bir söz söyləyə, düşünməz o sözün mənasını, amma özünə qovuşduğu qiyamət gününə qədər uca Allah ona qəzəb edər və onu o səbəblə cəhənnəmə atar. Yəni insan dediyi sözün mənasını düşünməz, amma o söz onun əbədi e, belə deyək fəlakətə səbəb ola bilər. Və e, Uca Allah İsra surəsinin 14-cü ayəsində buyurur ki: "İqra kitabək kəfa bi nafsikal yawma əleyke hasiba." Kitabını oxu, yəni əməl dəftərini oxu, bu gün hesaba çəkilməyin üçün sən özün özünə kifayətsən. Və elhamdülillahi rəbbil aləmin.